ayaqqabısının alt hissəsi. Bunu da bak uzun sov elədim. Sonra əlimlə belə yayıram. Ayaqqabılarını düzəltdik. Düzmənin qəşəng alınması üçün. Bak, elədim mi? Bu hissəsini büzürəm. Baxın, yubka hissəsini büzdüm. Bu hissəsini düzəndən sonra bu nahiyəsinin ağırlıq verməsin deyə, qalın görsənməsin deyə bu hissəsini incəldirək. Buradan oturturam nahiyədən. Buradan da belə eyni. Bu incəltmişəm, düzdür mü? İncə tərəfin bu hissəsini, bax belə əzdim. Bunun da bu əli. Və bu burada köbut qalmasın deyə alt nahiyəni kəsirəm belə bu forma. Kəsdikdən sonra əli bura otuzdururam. Və əl tam o şəkildə oturmalıdır ki, çiğinə oxşasın. Bu bir qolu, baxın, otuzdurduq. Bu da boğazı. Qaşın gözünü, baxın, burada kipirlərini də çəkdim. Buradan saç effekti qoyuram. Bu da uşağımız, qızımız. Düzəltdi belə.